Problemə müraciət edən İlqar Atakişevi deyir ki, işlədiyi özəl şirkətdə zəhmət haqqını ödəmirlər. Hələ bu azmış kimi şəxsiyyət vəsiqəsini də şirkət nümayəndələri götürərək qaytarmır. Hər halda müsahibim belə deyir. Az sonra bu məsələyə qayıdacağam. Hələlik isə onu deyim ki, İlqar artıq 8 ilə yaxındır ki, işsizdir. Bu ilin aprel ayında sevinib ki, artıq işsizliyin daşını atır. Amma bu da çox çəkməyib. Deməli, İlqar Atakişev ictimai nəqliyyatda təsadüfən bir şəxslə tanış olub və ona öz problemləri haqqında danışıb və bir müddət sonra həmin şəxs müsahibimin işlə təmin olunmasına yardımcı olub. Avtobusda bir dənə cavan uşaqla elə gördüm iş başındadır. Soruşdum, nə işdir, dedi, kuryerik. Mən dedim ki, imkan varsa mən də düzəldim ora işi. Dedi, yaxşı gəldi, mən də tanış elədi, mənim vəsiqələrim uzadım, verdim. Başladım kuryer işinə işləməyə. Mənə dedi ki, ayı 300 manatdan mən birinci ay 160 manat verdilər mənə, dinmədi. Demiş ki, iş olma, tək iş olsun. Elə ürəyim belə nasaz olduğuna görə belə yerimək, hərəkət eləmək mənə xeyir idi. Ona görə ikinci ay işlədim, hesabladılar ora bura 180 manat, yenə 300 manat söhbət yox, 200 manatdan 180 manat, onda 40 manat verdi. 140 manatdı, 3 ay keçirdi üstündən. De, o imkan olsa mən o 140 manatın dalınca gələrəm. Çətin vəziyyətdə olmasaydım bura gələrdim mən. Ya orada gidip kuryer işlerdi. Müsahibim deyir ki, əmək haqqımı verməmələri bir yana şəxsiyyət vəsiqəmi də qaytarmırlar. Faktiki olaraq mən neçə vaxtı sənədsiz gəzirəm. Vəsiqənin qaytarılması ilə bağlı etdiyim müraciətlər isə hələ də cavabsız qalıb. Şəxsiyyət vəsiqəm də orada qalıbdı. Vermirlər sizə? Şəxsiyyət vəsiqəsini demişəm, deyir ki, gözlə. Xəbər elədim, o da xəbər vermədilər. Daha vaxt itirmədən adı çəkilən Avant şirkəti ilə əlaqə saxladıq. Şirkətin rəhbəri Ülkər Həsənova bildirdi ki, vətəndaşın iddiaları əsassızdır. İlqar Atakişiyev özünün iddia etdiyi kimi 3 ay yox, cəmi 3 gün işləyib. Həmin günlər isə ona sınaq müddəti kimi verilib. Sınaq müddəti ərzində İlqar özünü doğrultmayıb. Belə ki, onun şəhəri yaxşı tanımaması, əlifbanı bilməməsi problemlər yaradıb. Məhz bu səbəbdən də şirkət onunla işləmək istəməyib. Sınaq günləri üçün hesablanan 40 manat pul isə ödənib. O ki, qaldı şikayətçinin şəxsiyyət vəsiqəsinin qaytarılması məsələsinə Ülkər Həsənova bildirdi ki, bu məsələdən xəbərsizdir və onlar sadəcə şəxsiyyət vəsiqəsinin surətini götürüblər. Uzun çək-çevirdən sonra məlum oldu ki, şikayətçi İlqar Atakişiyevin şəxsiyyət vəsiqəsi və digər sənədləri məktubları daşımaq üçün ona verilən çantanın cibinə elə İlqarın özü tərəfindən qoyulub. Qısa zamanda isə İlqarın sənədlərinin ona verilməsini təmin edə bildik.